cəmiyyətinin aparıcı üzvlərindəndir. Onun da övladları, qardaş uşaqları, yəni öz familiyasını daşıyıb Mamayevlər. Sonradan elə Sovet dövründə biz özümüz də görmüş onların bəzi nümayəndələri. Məsələn Əşrəf Mamayev rejissorudur. Xosrov Mamayev oğlu Şuşa teatrında, bəli, sonra Ağdam teatrında rejissor olur, aktyor olur, bəli. Zeyir bəyin öz iştirakı ilə bu da Leyli məşhurunu qoyub tamaşa. Yəni bu bina, bu məhəllə o şəxsiyyətləri İlham mənim, həmin istəyir, baxın, baxın, bax, bu, bu qapıdan bəlkə mən dəfələrlə keçmişəm, bax, bu qapıdan, bu, bu çox üç mərtəbəli, hündür bir iki əsrdən çox yaşı olan bir binadır. Baxın, nə üçüncü mərtəbəsi qalıbdır, nə ikinci mərtəbəsi, bu da darvazası idi. Bilirsiniz, bayaqdan çoxun üstü yazılır 18-ci əsr, amma bunlar 19-cu əsrdir, 18-4. İndi buradan demək lazımdır o səhvlərdə. Məsələn, orada çox... bəyək o məscidin adını da Mamay məscidi yazırlar. Düzdür, Mamay məscidi. Mamay məscidi. Mamay məscidi. Mamay məscidi. Bəyək Nəvvabın evi bu, bu tərəfdə. Bu dalan da hələlik Mamay məscidi. Artıq çatdıq Xoca Mircanlıya. Xoca Mircanlıdır, ayrıcıdır. Bəli, ayrılır artıq. Burada Mamay məscidi bitir. Burada bitir. Artıq buradan biz keçəndə yuxarıya və bu yolla Xoca Mircanlı məhəlləsi, həssiz ki, biz o yolu gedəməyəcəyik. Biz o yolu... Biz bu yolla geçsək, məhləni biraz faraqlamayacaq. Nəvvabdan danışmaq lazımdır, Nəvvabın evi. Nəvvabın evi yuxarıdır. Yuxarıdır. İmkan varsa bir iki dəqiqəli yara qalxaq, yaxşı. Bu məhlənin adı elə belə adamın adından götürmür. Bax, Xoca Mircanlı adı hardan götürülüb bu məhliyə? Şəxsiyyətlə mi bağlıdır, ya köçdükləri yer yurtdan mı bağlıdır? Köçdükləri yer yurtdan bağlıdır. Hardan köçdüklər onlar? Bunlar Şuşanın bəzi məhəlləsi. Çünki bax bu məhəllənin davamı bu tərəfdə olur. Davamı. Təbrizin məhəlləsi idi. Aha. O sonra aradan çıxdı. Deməli Təbrizdən gələnlər. Təbrizdən gələnlər. Bax bu Xoca Mircanlılar da daha çox tacirlər və bir ustalar gəlirdi. Ustalar gəlirdi, sənətkarlar gəlirdi. Daş, bütün sənətkarlar da çox sənətkarlar. O Xoca Mircanlı da İranda yer adıdır. Daha doğrusu Xaca Mərcanlıdır. Sonra formalaşıb bizim dildə olur Xoca Mircanlı. Aha. Bu məhəllədə onun adı ilə Xoca Mircanlı gedir. Bəs bunun bir mövsümü Nəvvabdan başqa görkəmli getirmələri olur mu? Bir düzəliş edeyim, bir düzəliş edeyim. Xoca Mircanlı məhəlləsinin arxa hissəsi hələ Mamayə məhəlləsinə aiddir. Və adını çəkdiyiniz İlham müəllim, bir mövsüm Nəvvab ki var, Azərbaycanın ensiklopedist alimi. Rəssamı, rəssamı, miniatürçüsü, hər şey. Miniatürçü, yəni ki, bu dahi insan, həm də astronom idi bu. Bu astronom idi. Təsirəçi, bəli, şair. Bu dahi insan böyük bir nəsildən olubdu, böyük bir nəsildən, bir Mövsüm Nəvvab. Bir Mövsüm Nəvvabın hələ ki, biz evinə indi yaxınlaşırıq, o da ürək ağrıcıdır çox. Bu dahi insan Mamay məhəlləsidir, hələ o arxa hissəsi, bu küçənin biz axı qalxmalıydıq, qalxmadıq bayaqları o tərəfdən. Ona görə də bu hələ Deməli, belə deyək, Mamay məhəlləsində yaşayır. Mamay ilə Xoca Mircanlı bitişiydi də, ikisinin arasında da hər halda bu da çox gözəl mülk olub. Məhləyə giriş hərdandır. Məhləyə giriş ilə bax buradandır. Buradan? Buradandır, amma artıq o qədər uçub ki, görsənmir. Bu evlə, bu komplekslə, arxadakı kompleks eynidir ya fərqlidir, sadəcə bitişikdir. Bitişikdir, bitişikdir. Yəni, Mirməsün Nəvvabın diyorum. Mirməsün Nəvvabın kim idi? Bu kim idi? Bu qardaşımın olmalıdır, mənə gəlir. Alə evidir, amma sırf Mirməsün Nəvvabın sarayı, bax, odur. Bax, yuxarını xahiş edəm, göstərəm. Bəs onun giriş hərdan olub? Yəni, buradan olub. Bu, bax, bax, buralardan sonra... Bax, həmin evdir, baxın, o tindən çəkilibdir o şəkil, ona görə də yarımçıq düşübdür. Amma təəssüf ki, bunun əlimizdə olan ancaq ağ-qara şəkildir, bir o qədər də keyfiyyətli deyil. Bu ev, elə bil, bu mülk çox böyük mülk olur. Sütunlarından bilinir. Orada 1 metrdən çox denir. Alpaq Əmirov tanıyırsınız. Ha, Alpaq Əmirov. Onların babasıdır. Onların bəli, onların babası da Nəvvabın qardaşıdır. Ağamirovların bir aktrisası da Moskvanın Dövmen Teatrında işləyirdi. Heçəfəsən xanlıyırsınızdır. Yaxınlarda oldu. Bir neçə bundan qabaq. Silikenkoya ərə getmişdi. Bəli, bəli. Tamil Ağamirov. Və Azərbaycanın 3-4 bədii filmində baş rolları oynayıbdır. Alpaq Əmirov isə həm Bərdə Teatrında işləyibdi. Sonra Kommunist Qazetində uzun illər məsul katib olub və teatrşünas kimi də fəaliyyət göstərib. Çox böyük nəsil idi. Və Məştibat kinosunda Gülnazı oynayan xanım Tamara Güzel Alpaq Əmirovun həyat yoldaşı. Həm də bax, bunlar... onun babası, yenə deyirəm, burada bunlar qonşu olubdur. Nəvvab da o biri qardaşları hamısı qonşu olub. Bax, bu onların babasınınkidir. Nəvvabın özünün yox, baba da qardaşım.